Mərkəzi klinik xəstəxanadan dəvətli həkim-terapevt Sevinç Ələsgərova revmatoid artrit, qırmızı qurd eşənəyi, səbəbsiz oynaq ağrılarından bəhs edəcək. Hava şəraitinin və iltihabi xəstəliklərin oynaq ağrılarına təsiri varmı? Psoriatik oynaq ağrılarının müalicəsi necə aparılır? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, biz başladıq. Sizdə sualınız varsa, bizim mövzumuz bu gün heç onu vurğulamadım. Biz oynaq iltihabı xəstəliklərindən bəhs edəcəyik. Müxtəlif insanlarda kimlərdə rast gəlinir, hansı formalarda var, özü necə təzahür etdirir, müayinəsi və müalicəsi haqqında tövsiyələrimiz olacaq və bu sahədə kifayət qədər öz sözünü demiş bir mütəxəssis artıq studiyamızda əyləşibdir, onu siz də görürsünüz. Daimi tamaşaçılarımız da tanıyırlar, çünki bizim proqramımızda əvvəlcə də qonaq olmuşdur. Beləliklə, Mərkəzi Klinik Xəstəxanadan dəvətli həkim-terapevt Sevinç xanım Ələsgərov bugün studiyamızın qonağıdır. Salam Sevinç xanım. Salam, dəvətinizə görə təşəkkürlər. Çox təşəkkür sağ olun. Edirik, minnətdarıq sizə. Sevinç xanım, bugün biz bir çox oynaq problemləri, daha doğrusu iltihabi xəstəliklərindən danışacaq. Bəli. Öncə istəyərdim bir başlıq verərdik buna. Statistika olaraq, praktik fəaliyyətiniz olaraq, Mərkəzi Klinik Xəstəxanada bu sahədə görülən işlərdən biraz bəhs edərdik. Durum nədir? Hansı daha çox müraciətlər olur? Hansı xəstəliklərdən söhbət gedir burada və onlar tək-tək hər birinə bir vaxt ayırmağa çalışaq? Dəvətinizə görə ilkin olaraq təşəkkürlər və bildiyiniz kimi oynaq ağrıları, revmatik ağrılar həm cavan, həm yaşlı qrupuna rahat edən səhət problemlərindəndir. Kifayət qədər çox xəstə bizə müraciət edir. Hər yaş qrupundan xəstələr müraciət edir. Həm cavan yaş qrupundan, həm yaşlılarda bu problemlər daha çox, yaşlılarda əlbəttə daha çox olur. Xəstəliklər müxtəlifdir. Bildiyimiz kimi, əvvəllər buna revmatizm deyirdilər. Bu artıq bir neçə dəfə biz bunu qeyd etmişik. Hətta sizin proqramda da qeyd etmişik. Bu bir çətir söz kimi işlənir. Umbrella deyirlər buna, ingilis dilində desək. Umbrella adlanır, revmatizm. Əslində, revmatik xəstəliklər bir neçə qrupa bölünür və daha çox autoimmun xəstəliklər deməkdir. Nədir autoimmun? Yəni, hamımızın başa düşəcəyi dildə desək, orqanizmin, öz immun sisteminin, hüceyrələrinin özünə bir hücumudur. Və bu hücum nəticəsində orqanizmdə həmin hissəciklər oynaqlarda və yaxud bədənin müxtəlif hissələrində, böyrəklərdə, ürəkdə, ürək qapaqlarında, ağciyərlərdə toplanaraq, depozə edərək müxtəlif xəstəliklər əmələ gətirir. Xüsusilə də bu oynaqlarda özünü göstərir. Bizə mərkəzi klinikaya müraciət edən xəstələr kifayət qədər çoxdur bu problemlərlə və təəssüf ki, bəzi xəstələrimizə hətta səhv diaqnozlar qoyulur, səhv müalicələr başlanır və buna görə də xəstələr biz ilkin olaraq xəstəlik başından deyil, bəzi hallarda ağırlaşmaların müalicəsinə başlayırıq, səhv müalicənin korreksiyasına başlayırıq. Və xatırladım bir daha, oynaqda iltihabı problemlər, xəstəliklər, bundan bəhs edirik. Hansı xəstəliklərdən söhbət gedir, indi vurğulayacaq, hətta klinikasına da müraciət edəcək, hansı əlamətlərlə özünü göstərir. 404-1179 telefon nömrəsinə mütləq zəng edib sualınızı səsləndirə bilərsiniz. Canlı efirdə də səslənə bilər. Bizim əməkdaşlarımız da sual alıb, mənə bildirəcəklər, mən o sualı səsləndirə bilərəm. Eləcə də sosial şəbəkə istifadəçiləri mütləq şəkildə təklif və suallarınızı yönləndirin, yazın. Sağlam yaşamaq ITV yazaraq siz istər Facebook, istər Instagram ünvanımızı yaza bilərsiniz. Aşağıda gördüyünüz əlaqə nömrələri isə Mərkəzi Klinik Xəstəxana ilə əlaqə saxlamaq üçün əlaqə nömrələridir. Bu nömrələrə zəng edərək, eləcə də sosial şəbəkə istifadəçiləri, onların ünvanlarını gördünüz, siz həkimin qəbuluna yazıla bilərsiniz. Yəni, həkim-terapevt Sevinç Ələsgərovanın qəbuluna yazıla bilərsiniz. Əsas odur ki, vaxtında müraciət edin, çünki bəhs edəcəyimiz xəstəliklərin ağırlaşmaları bəlli bir yerdən sonra geri dönülməyə bilər və daha da ciddi ağırlaşmalar, yanaş xəstəliklər yarada bilər. Gəlin o xəstəliklərdən başlayaq. Spondiloartrit, spondilopatiya. Spondilopatiya, əslində niyə görə biz bu xəstəlikdən danışırıq bugün məhz, bu xəstəliklər qrupundan? Çünki bu, böyük bir xəstəlikləri özündə birləşdirən bir termindir.
Çünki çox vaxt bu xəstəliklərə düzgün vaxtında diaqnoz qoyulmur və xəstəliklər həmin xəstələri başqa xəstəliklər, protruziyalar, bel ağrıları, darzalgiyalar kimi uzun müddət müalicə edirlər. Və biz praktikamızda bunu dəfə-dəfə görürük. Spondilopatiya nə deməkdir? Spondilopatiya əsasən onurğanın və çanaq sümüklərinin birləşməsində olan bir patologiyadır. Ağrılar bel nahiyəsində olur, onurğada olur, çanaq nahiyəsində olur. Ağrılar xarakteri xüsusiyyəti bu ağrıların başqa ağrılardan nədir? Ağrılar xüsusilə gecə saatlarında daha çox olur və səhər xəstə yuxudan qalxdıqda ona hərəkətə başlamaq çətin olur. Əslində ağrı gecə yatdıqdan sonra, sakitləşdikdən sonra azalmalıdır, keçməlidir və xəstə çox rahat durub hərəkətə başlamalıdır. Lakin spondilopatiyalarda bu tam əksinə olur. Ağrı gecə müddətində xəstə ağrıyır və səhər yerindən qalxdıqda ona hərəkət eləmək çox çətin olur. Hətta müəyyən bir stiffness deyən, yəni bir gərginlik deyən bir hal olur, müəyyən bir vaxt hərəkətə başlaya bilmir. Xəstəlik daha çox qadın və kişi nisbətində kişilərdə daha çox olur və xəstəliyin başqa bir xüsusiyyəti, bu xəstəlik əgər varsa, bu daha çox 40 yaşdan əvvəl başlayır. Yəni 40 yaşın altında olan kişi xəstələrdə daha çox rast gəlinir. Mənə müraciət edənlərdə mən daha çox bunu 20, 25, 30 yaş arası xəstələri daha çox görürük və bildiyimiz kimi bu spondilopatiya böyük bir qrupdur. Onların içərisində ən çox rast gəlinən ankilozlaşan spondilopatiyalardır, spondilitlərdir. Bu irsi bir xəstəlikdir, ailəvi bir xəstəlikdir, irsən keçən bir xəstəlikdir. Elmi dildə desək HLA bir qrupa məxsus HLA B27 pozitiv olan ailələrdə bu xəstəliklərə daha çox rast gəlinir. Lakin HLA analizi, bu genetik bir analizdir. Bunun pozitiv olması şəxsin həmin xəstəliyə tutulmasını labid deyil ki, bu pozitivdirsə mütləq həmin şəxs xəstəliyə tutulmalıdır. Yəni pozitiv ola bilər, amma xəstəliyin əlaməti olmaya da bilər. Ankilozlaşan spondilitin fəsadı bildiyimiz kimi burada onurğada onurğa fəqərələrin bir-birinə bitişməsi baş verir. Yəni elastiklik tamamilə get-gedə itir. Deyilən bəli, bəli. Xəstəlik və sonunda buna bambu spine da deyirlər. Yəni bambuk ağacına bənzəyən bir çox bərk bir kürək onurğa əmələ gəlir ki, xəstə əyilə bilmir, hərəkət eləyə bilmir. Hətta başını sağa sola çevirmək ona çətin olur, əyilib durmaq çətin olur. Elementar hərəkətləri icra etmək çox çətin olur. Növləri var mı yoxsa standart olaraq eyni qaydada? Xeyr, növləri çoxdur. Bir dediyimiz bu ankilozlaşan spondiloartritlərdir. Dediyimiz kimi bu cavan şəxslərdə rast gəlir, kişi xəstələrdə rast gəlir. Və başqa bir növü də var. Buna qeyri-diferensial olmayan spondilopatiyalar deyilir bu. Daha çox qadın xəstələrdə olur. Gördüyünüz kimi nisbət həm kişilərdə, həm qadınlarda ola bilər. Burada HLA B27 negativ olur və bu xəstələrdə daha çox xəstəlik başlayır 50 yaş, 50-60 yaşında olan qadınlarda bel ağrıları olur, sarğı nahiyəsində ağrılar olur, ağrılar aşağı ətraflara verə bilər, hərəkətlər məhdudlaşır. Dediyimiz kimi, bu simptomlarla xəstələr bizə müraciət edir və indi bildiyiniz kimi, həddən artıq yayılıb protruziya, onurğada yırtıqlar. Çox vaxt bu həmin yırtıqlarla səhv salınır, müalicə başlanılır və xəstəlik düzgün diaqnoz qoyulmadığına görə xəstəlik progressivləşə gedir və müəyyən bir vaxtda artıq biz kömək edəndə deformasiyaya uğramış olur onurğa, çanaq sümükləri və müəyyən orada şikəstliklər, hərəkət məhdudiyyəti yaranmış olur. Bu ağırlaşmaların baş verməsi mütləqdirmi, yoxsa bundan qaçırmaq olar mı? Əgər vaxtında müalicə başlanıbsa, əgər vaxtında diaqnoz qoyulubsa və xəstə orqanizm müalicəyə düzgün, normal bir reaksiya verirsə, əlbəttə ki, bundan qaçmaq mümkündür. Xüsusilə düşünürəm, gənc tamaşaçılarımız istəyərlər bunu öyrənsinlər. Mən də izləyici olsaydım bu sualı düşünərdim. Bax, ilk öncə vurğuladığınız gənclərdə baş verə bilən formasından bəhs etdik. Hansı əlamətlər, özəlliklə genetik risk faktoru üzərində daşıdığı üçün insanın günahı deyil, baş verə bilər. Bəli. Olarsa hansı əlamətlərlə özünü göstərir? Nə vaxt həkimə müraciət etmək? Əgər sizdə
əgər kimdəsə 40 yaşın altında kişilərdə və yaxud 50 yaşa yaxın qadınlarda mütəmadi olaraq bel nahiyəsində ağrılar varsa, bu ağrılar sizi gecə boyu narahat edirsə və səhər yuxudan qalxdıqda hərəkətə başlamaq çox çətindirsə, bel nahiyəsindəki ağrılar sizi çox narahat edir, normal hərəkət edə bilmirsiniz və bu ağrılar 3 aydan artıq davam edirsə, mütləq həkimə müraciət eləmək lazımdır. Bel nahiyəsindəki ağrılar bir çox səbəblərdən də ola bilər. Diferensiasiya necə etməlidir? Burada yəni açar söz nədir? İstirahətdən sonra, yatdıqdan sonra, yuxudan durduqdan sonra olan ağrıların kəskinləşməsi və hərəkətin məhdudiyyətləşməsi. Və bu simptomlar artıq 3 ay keçirsə... Yəni, səhər yuxudan qalxanda artıq ağrı ilə qalxır. Onlar hətta bilirsiniz, bədən pozası belə dəyişmiş olur, əyilmiş forma, müəyyən bir formanı alır və xəstəyə qalxmaq, onurğanı dikətmək belə çətin olur. Bir... Yaxın tanıdığım bir insanı xatırladım, eynən onda o problem var. Və deyim sizə ki, artıq xeyli bir zamandır var. Onurğanın əyilmiş formada gəzməsi dediyiniz kimi, hətta tək çəlikdən istifadə edir yeriyərkən. Bunun müalicəsi o periyoddan geri qayıdar mı, yoxsa mümkün deyil? Yalnız və yalnız müayinələrdən sonra, radioloji müayinələrdən sonra orada nə qədər deformasiyanın yarandığını bildikdən sonra biz proqnoz verə bilərik. Çünki belə xəstələrin müalicəsi bilirsiniz, burada həm kompleks olur, həm dərman müalicəsi var. Əlbəttə, dərman müalicəsi başlamalıdır, çünki autoimmun bir prosesdir. İmmun sistem davamlı olaraq hücuma keçir. Bunu sakitləşdirmək, qabağını almaq lazımdır. Eyni zamanda fizioterapiya, idman, su idmanı, başqa idman növləri kompleks şəklində aparılan bir müalicədir. Yalnız müayinədən sonra nə qədər proqnozu necə olduğunu deyə bilərəm. Sadəcə bir şey qeyd eləmək istəyirəm. Spondilopatiyalar, hətta ankilozlaşan spondiloartroz belə digər revmatik xəstəliklərdən, məsələn, bildiyimiz revmatoid artritdən, lupus artritindən, buna biz qırmızı qurd eşənəyi kimi bu xəstəliyi tanıyırıq. Başqa artritlərdən, reaktiv artritlərdən, reaktiv artritlər haqqında biz keçən verilişimizdə çox ətraflı danışmışdıq bu. CD infeksiyalarından sonra, bağırsaq infeksiyalarından sonra yayılan artritlərdir, əmələ gələn artritlərdir. Bu artritlərə baxanda ankilozlaşan spondilopatiyaların və ümumilikdə olan spondilopatiyaların proqnozu daha yaxşıdır. Radioloji müayinə dedikdə hansı müayinələrdən söhbət edirik? İlkin olaraq rentgen müayinəsi. Rentgen müayinəsi bizə müəyyən bir həmin o fəqərələrin bir-birinə olan münasibətini, nisbəti, onurğanın vəziyyətini, çanaq sümüklərində olan patologiyanı göstərir və əlbəttə ki, rentgen müayinəsinin üstü olan maqnet rezonans, kompüter tomografiya müayinələrindən də biz istifadə edə bilərik. Bəzi hallarda əlamətlər var, xəstə şikayət edir. 3 ay keçib, 5 ay keçib xəstə müraciət edir bizə, rentgen çəkirik, orada bir şey görmürük. İlkin başlanğıcda xəstəliyin rentgen negativ belə göstərə bilər. Bu halda maqnet rezonans müayinə keçdikdə orada çox kiçik bir ödem görürük və həmin ödem də bizə xəstəliyin lehinə bir məlumat vermiş olur. Çox maraqlıdır. Residiv vermək qabiliyyəti var mı bu xəstəliyin, yoxsa müalicədən sonra təkrar? Çünki müalicəmiz bildiyimiz kimi uzun müddətlidir. Ümumiyyətlə, revmatik xəstəliklər, bəzən xəstələr müraciət edir, reçept yazırıq. Xəstə deyir, doktor, içdim, yaxşı oldum da gəlmədim. Yəni, revmatik xəstəlik tam şəkər kimi, qan təzyiqi xəstəliyi kimi... Kronikidir. Kronik bir xəstəlikdir və əlbəttə ki, hər bir revmatoloji xəstəliyi olub təsdiq olunmuş şəxsin bir müalicə həkimi olmalıdır, bir müraciət elədiyi müəssisə olmalıdır və daim nəzarətdə olmalıdır. Şərt deyir ki, o hər gün həkimə getsin. 3 aydan bir, 6 aydan bir, 1 ildən bir əgər remissiya varsa, ən azından həkimə görsənmək lazımdır. Çünki dərmanlar uzun müddət içilir. Uzun müddət içilən dərmanlarında bildiyiniz kimi, həm böyrəklərə, həm qaraciyərə, həm qan özünə müəyyən bir zərərli təsiri var. Ona görə biz mütəmadi olaraq bunları nəzarətdə saxlamalıyıq. Mən düşünürəm ki, bu bugünkü mövzumuz kifayət qədər çox böyük bir kontingenti əhatə edən, bəli, çox ciddi mövzulardır. Bir kontingent, xəstə kontingenti çoxdur. İkinci, bunu dərindən bilən çox az sayda insan var. Onu da buradan efirdən söyləyeyim. Çünki
Reumatizm deyə belə dərhal hər şeyin adını reumatizmə qoyub müalicə edən bir çox insan var. Dəhşət ondadır ki, hələ də belə xəstələrə bitilin iynələri yazan vurulur, həkimlərimiz var. Vurulur, bəli, təəssüflər olsun vurulur və eyni zamanda reumatik testlər edərəkdən, yəni antistres paralizin o C-reaktiv zülal və reumatik faktoru yoxlayaraqdan dərhal orada bir titri yüksək çıxdısa, birbaşa antibiotika terapiyaya başlayan bir çox insan. Sözünüzə qüvvət, titrdə əgər norma 200-dirsə, 205 çıxırsa, artıq bir hakim sağlanır ki, səndə reumatizm var, sən mütləq bu bitilin iynəsinə başlamalısın. Bunlar var. Yaş faktorun burada əhəmiyyəti var mı? Ümumiyyətlə, oynaqların da yaşlanması var. Yaş faktoru qeyd etdiyimiz kimi, bu xəstəliklərdə 40 yaşına qədər kişilərdə, əgər qadınlardadırsa, bu artıq ankilozlaşan spondiloartrit deyil, çox az qadın xəstəsinə. Mən praktikamda 2-3 yeni yetmə qız, 16-18 yaşında qız uşaqlarında bunu görmüşəm. Ən çox kişilərdə olur, cavan oğlanlarda olur. Qadınlarda dediyim kimi 50 yaş üzərinə, əgər bütün biz revmatik xəstəlikləri inkar edirik və onurğada radioloji olaraq bu dəyişiklikləri görürüksə, ona undifferentiated, yəni differensiasiya olunmayan spondilopatiyalar. Çünki burada sırf bu genetika bağlı deyil. Və əlbəttə artritlərlə bağlı oynaqlarda ümumiyyətlə iltihabı xəstəliklər, hərəkət məhdudiyyəti yarada biləsi xəstəliklər, əlilliyi gətirib çıxardası xəstəliklər, nəticə itibarilə yanaşı xəstəliklər, bu immun sistemin gördünüz ki, immun sisteminiz, yəni sizi qorumaqsı lazım olan bir sistemin sizə əksi istiqamətdə fəaliyyətinə söhbət gedir. Burada immun sisteminizi kökəldəsi deyilsiniz və yaxud da ki, bu səfər də qarşılıqlı bir əks reaksiya baş verəcək. Nəsə ki, əsas söhbət ondan gelir ki, sizi qoruyan çətir tam tərsinə sizin üzərinizə o yağışı biraz daha əlavə edir və siz o hamdan daha çox istəmirsiniz. Bu xəstəliklər desə yağışa və çətir də immunitet olaraq adlandırsa, şərti olaraq bu anlamı vermiş olur. Bu mənada özəlliklə bu viral infeksiya ki yayılıb, hal-hazırda immunitetimiz güclü olmalıdır deyirik hər dəfə. Bu xəstələrdə tam tərsində immunitet güclü olur, amma o immunitet onların özlərinə qarşı olur. O yüzden diqqətli olaq. Oynaq ağrıları ilə bağlı şikayəti olanlar, artrit diagnozu qoyulmuş hər hansı bir növündən söhbət gedir. Artrit çox geniş bir anlamdır, ifadə edir. Qoyulmuş hər hansı bir insan və yaxud da ki, revmatizman var, git müalicə olur. Revmatizma yazda, payızda gələsi bir xəstəlikdir, səndən əl çəkməyib deyib, bax, belə bir səthi keçmiş və özünə bitsilin iynəsini, antibiotikləri davamlı şəkildə istifadə edən insanlar, diqqətli olun, olduğunuz yerdə durun, stop verin, 21-ci əsrdə geri dönün və mərkəzi klinik xəstəxanaya məhz elə Sevinç xanıma müraciət edin. Çünki yanlışdır etdikləriniz. Bunlar sizi müalicəyə aparır, çıxartmayacaq. Bunlar sizi sadəcə vaxt itkisi və yanaşı xəstəliklərə əlilliyə aparır, çıxartacaq. Bax, bunu biz buradan söyləmiş olduq. Psoriaz xəstəliyini bilirdik. Psoriatik artritdən də bəhs edək biraz da. O xəstəlik haqqında bizim elə bir xəstələrimiz olundu, ya da psoriazla bağlı kardiologiyada. Dəridə o bilirsiniz, o xüsusi psoriazın ləkələri, səpkiləri, ovluq tökülür və s. Orada belə biz... Buna pulu dəmrov da deyirlər. Bildiyiniz kimi dəri qabıqlanır və həmin qabıqlar tökülür. Bir neçə növü var dirsəklərdə, dizlərdə olan növündən başlamış. Qutat psoriaz, xırda-xırda səpkilər halında olan növləri var. Bu haqda danışmayaq, bu tam dermatoloqların ixtisasıdır. Biz həmin xəstəliyin bədənə verdiyi digər bir fəsad, psoriatik artritlər barəsində danışaq. Çünki bu da çox gözdən qaçan bir məqamdır. Əgər xəstədə artrit varsa və yanaşı bir psoriaz xəstəliyi də varsa, əlbəttə ki, bunların arasında bir link, bir əlaqə olmalıdır. Çox zaman elə bunları da səndə revmatizm var, ged revmatizmanı müalicə elə deyərək xəstəni müəyyən dərmanlar yazırlar. Amma psoriatik artrit nədir? Psoriatik artrit kimdə olur və bunun üçün dəri səpkisinin olmalı şərtdirmi, şərt deyilmi? Ümumiyyətlə, psoriazı olan xəstələrin statistika ilə haradasa 20-30%-ində psoriatik artrit olur. Və psoriatik artrit bir mənalı, bir qayda olaraq xəstəliyin 10-cu ilinə qədər baş verir. 7-8-ci ilində də ola bilər, 9-cu ilində də. Əgər sizdə psoriaz varsa, bu pulu dəmrov varsa, üstündən 10 il keçibsə və heç bir artrit əlaməti yoxdursa,
deməli siz artıq bu xəstəliyə, bu artrit xəstəliyinə tutulma riskiniz də yoxdur. Psoriatik artrit başqa artritlərlə daha çox onu revmatik artritə, revmatoid artritə çox bənzədirlər. Çünki kiçik oynaqlarda olur və simmetrik olur. İki növ, daha çox iki növünə rast gəlirik. Bir kiçik oynaqlarda, əl oynaqlarında olan artritlərdir. Və bir də ikinci bir növ, bu daha çoxdur. 65-70% hallarda belə formada olur. Və ikinci növü tək-tək böyük oynaqlarda, məsələn diz oynağında, dirsək yönündə daha çox aşağı ətraflarda psoriatik artritə daha çox rast gəlinir. Psoriatik artritin revmatoid artritdən fərqi nədir? Əlbəttə bildiyimiz kimi xəstənin anamnezidir, çünki burada psoriaz xəstəliyi var. Hətta belə bir faktı da sizə deyim, ola bilər ki, xəstənin heç özündə psoriaz yoxdur, hansısa bir qoxumunda psoriaz var. Genetik olaraq, çünki bu psoriatik artrit özü də genetik bir keçən bir şeydir. Bu da haşayla bağlı bir artrit növüdür. Belə bir artrit də ola bilər, yəni müəyyən müddətdən sonra həmin xəstədə psoriazın əlamətləri əmələ gəlir, amma çox az, nadir hallarda buna rast gəlinir. Psoriatik artrit və revmatoid artrit fərqi nədir? Revmatoid artrit də simmetrikdir, psoriatik artrit də simmetrikdir, hər ikisi də əllərdə olur. Psoriatik artritdə dediyimiz kimi anamnez, yəni xəstəlikdə psoriazın olması və bir də artrit burada distal falangalarda, barmaqların ucunda olur. Amma revmatoid artritdə bilək nahiyəsində, əl nahiyəsində daha çox rast gəlinir bu artritlərə. Bir də psoriatik artritdə barmaqlar formalarını dəyişir. Buna sausage shape, yəni sosisə bənzəyən barmaqlar. Barmaqlar, yəni bu xəstələri görsək, barmaqlar şişkin, qızarmış, eyni formada barmaqlar olur və revmatoid artritdə biz belə dəyişikliyə rast gəlmirik. Əslində, revmatizma xəstəliyi, biz səhv etmirəmsə belə vurulalı, keçinəvə yoxdur revmatizm. Yoxdur, revmatik xəstəliklər var. Revmatik xəstəliklər var, bəli. Xəstəliklər var və az öncə də söylədiyiniz xəstəlik əslində bunların içərisində ən çox qulaqların alışdığıdır, revmatoid artrit. Bəli. Oynaqların elə barmaqların deformasiyasından söhbət gedirsə, gəlin bundan bir ətraflı danışaq. Revmatoid artrit, bəli, bütün revmatik xəstəliklər içərisində ən çox rast gələn statistika üzrə revmatoid artritdir. Revmatoid artrit də bildiyimiz kimi autoimmun bir xəstəlikdir. Hələ də yaranma səbəbi bugünə qədər məlum deyil. Bəziləri bunu keçirilmiş hansısa bir infeksion xəstəlikdən sonra ağırlaşma kimi qiymətləndirirlər. Bəziləri bunu genetik bir meyillilik kimi qiymətləndirirlər. Amma tam etioloji bir faktor hələ də müəyyənləşməyib. Amma revmatoid artrit xroniki xəstəlikdir, autoimmun xəstəlikdir və vaxtında müalicə olunmazsa şikəstliyə gətirib çıxardan, kəskin deformasiyalara gətirib çıxardan bir xəstəlikdir. Kimlərdə olur? Daha çox nisbətcən qadınlarda daha çox rast gəlinir, hər yaşda rast gəlinə bilər, cavanlıqdan, juvenil deyirlər buna, cavan yaşından başlayaraq. Ta 80 yaşına kimi adam bu revmatoid artritə tutula bilər. Lakin rast gəlmə tezliyinə görə ən çox təxminən 50 yaş, 50-60 yaş arası əhalidə, qadın əhalidə bu daha çoxdur. Əslində, əlamətlərindən biraz bəhs etsək, daha çox insanlara tanış gələr. Əlamətləri bir şey qeyd edeyim ki, ümumiyyətlə... Kəşf şəkillərimiz olaydı, biz onları göstərərdik. Çünki onu görəndə dərhal o söhbət filan kəsdən gedir deyə ailə, diğer ailə özləri dərhal biləcəklər. Revmatoid, düz deyil, siz gələn dəfə bu səhvi düzəldərik. Revmatoid artrit necə başlayır? Ümumiyyətlə, revmatik xəstəliklərdə çox az, çox nadir hallarda kəskin başlanğıc olur. Xəstəlik tədricən başlayır. Bir gün, sabah, bir həftə sonra, bir ay sonra əllərimdə bir ağrı var, səhər duranda əllərimi aça bilmirəm. Elementar düyməni açmaq, bağlamaq, saçı daramaq, qapını tutmaq kimi elementar bir şeyləri barmaqlarla icra eləmək xəstəyə çox çətin olur. Və bu buna morning stiffness, yəni səhər gərginliyi deyilir. Və haradasa bəzi halda 30, bəzi halda 40 dəqiqə, 1 saata qədər müddətdə bu yavaş-yavaş sorulub gedir, hərəkətə xəstə başlayır və artıq gün ərzində normal gündəlik icra etdiyi hərəkətləri gündəlik normal icra edir. Hərəkətə başlamaq burada çətindir.
və xəstəlik get-gedə artır. Və yanaşı olaraq, ümumiyyətlə, reumatoid artrit xəstələrində nə olur? Bəzi halda çox az subfebril temperatur, 37.5, 37.6, 37.7 temperatur ola bilər. Səbəbsiz bir temperaturdur. Xəstə asqırmır, öskürmür, heç bir qarın ağrısı yoxdur, qusması yoxdur, amma temperaturu var. Yəni, səbəbsiz bir temperaturdur. Yorğunluq, kəskin yorğunluq olur. Çox kəskin. Yəni, yatırmı, dincəlirmi, yemək yeyirmi, otururmu, yenə də daim özünü yorğun hiss eləyir. Və xəstəlik get-gedə artır və xronikləşir. Söhbətimizi davam etdirəcəyik. Bizimlə qalın, qısa aradan sonra davam edirik. Mərkəzi klinik xəstəxanadan dəvətli həkim-terapevt Sevinç Ələsgərova reumatoid artrit, qırmızı qurd eşənəyi, səbəbsiz oynaq ağrılarından bəhs edəcək, hava şəraitinin və iltihabi xəstəliklərin oynaq ağrılarına təsiri varmı? Psoriatik oynaq ağrılarının müalicəsi necə aparılır bütün bunlar haqqında? Sağlam yaşamaqda. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Ən əsası ondan ibarətdir ki, vaxtında müraciət edəsiniz. Hər nə xəstəlik olursa, vaxtında müraciət edildikdə müsbət nəticə verir. Hətta o ümitsiz davrandığınız və yanaşdığınız xərçəng xəstəliyi belə. Bugün bizim mövzumuz oynaqlarda iltihabi proseslərdir və müxtəlif bu fonda xəstəliklər var. Özünü fərqli göstərirlər, fərqli yaş qrupuna aiddir və ən əsası mən diqqət etdim ki, kimsə bundan sığortalanmayıb. Çünki həm gənclərə, həm orta yaşlı, həm də yaşlı insanlara aiddir. Olduqca çox xəstəlik var bu sahədə. Sadəcə biz bunlardan məhdud zaman çərçivəsində bəhs edirik, çalışırıq müəyyən bu problemin əziyyət çəkən insanlara istiqamətlər verək. Mərkəzi klinik xəstəxanadan dəvətli həkim-terapevt Sevinç xanım Ələsgərova ilə bərabər burada bu mövzuları müzakirə edirik və Sevinç xanım tövsiyələri məhz elə sizlər üçündür. Bu problemlərdən daha doğrusu əziyyət çəkirsinizsə, aşağıda gördüyünüz əlaqə nömrəsi Mərkəzi Klinik Xəstəxana ilə əlaqə saxlamaq üçündür. Zəng edərək Sevinç xanımın qəbuluna tələsin. Yenə deyirəm, vaxtında müraciət edin. Gecikmiş halda sehirli çubuğu axtarmayaq. Biz ən son reumatoid artritlərdən bəhs edirdik Sevinç xanım və sizin fikrinizi gəlin tamamlayaq. Sonra isə deyəcəklərimiz hələ var. Reumatoid artrit haqqında, əlamətləri haqqında danışdıq və nə vaxtı həkimə müraciət eləmək, yenə dediyim kimi, əgər ağrı, oynaqda olan ağrı xəstəni gedib gələn bir xarakter daşıyırsa, bir balaca artır, bir balaca azalır və 3 aydan çox bir müddətdə bu ağrılar varsa, mütləq həkimə müraciət eləmək lazımdır. Şərt deyil ki, bu reumatoid artrit olsun, hər halda bunun səbəbini tapmaq lazımdır. Reumatoid artritlərdə nəyə toxunmaq istəyirəm? Bir, hamiləlik. Çünki bu, bildiyimiz kimi, qadınların xəstəliyidir. Qadınlarda daha çox olur. Hamiləlik vaxtı olan reumatoid artritlər, yəni çox suallar olur ki, hamilə qalmaq olarmı, olmazmı? Hamiləlik vaxtı bunun müalicəsi necə olacaq? Ümumiyyətlə, reumatoid artrit nə vaxt kontrol altındadır? Bildiyimiz kimi, əvvəllər reumatoid artritin müalicəsi çox bəsit idi. Yalnız steroid preparatlardan istifadə olunurdu. İndi hal-hazırda müxtəlif qrup preparatlar var və qeyd etdiyim kimi, bu kompleks bir müalicədir. Dərman müalicəsi var, idman hərəkətləri var, fizioterapiya var və xəstə həmçinin özünü qorumalıdır ev şəraitində. Bu xəstələr autoimmun xəstələr olduğu üçün kiçik bir yorğunluq, bir balaca artıq ev şəraitində işləmək ya işdə daha çox işləmək həmin xəstələr tez yorulmasına və xəstəliyin aktivləşməsinə səbəb olur. Ona görə xəstələr özləri də öz səhhətlərinə daha diqqətli yanaşmalıdır. Hal-hazırda bu xəstəliklərin müalicəsində istifadə olunan preparatlar və nə qədər tez biz bu preparatlara başlasaq, o qədər biz ağırlaşmanın, deformasiyanın qabağını almış oluruq. Bunlara disease modifying treatment deyilir, yəni xəstəliyin qarşısını alan dərmanlardır. Müxtəlif qruplar var, geniş istifadə etdiyimiz dərmanlardan metotreksat, sulfasalazin qruplarından başlayırıq. Və əgər bu dərmanlar effekt vermirsə, kombinasiya halına keçirik, bir neçə dərmanı bir yerdə işlədirik və bunlar da effekt vermədikdə daha yeni qrup TNF inhibitorlar, anti-TNF inhibitorlar deyilən bioloji aktiv maddələrdən də istifadə edə bilərik. Və hamilə qadınlarda bu dərmanların istifadəsi, əgər xəstədə reumatoid artrit varsa, o hamilə qalmasın, yəni belə bir anlam yoxdur. Sadəcə olaraq buna hazırlaşmaq lazımdır.
əvvəldən yoxlanmaq lazımdır. Testləri, qaraciyər böyrək testlərini, qan testlərini vermək lazımdır və hansısa bir dərmandan istifadə edirsə, bunu hamiləliklə zidd olmayan bir dərmana həmin xəstəni keçirmək lazımdır. Yəni, xəstədə hamilə qalmaq bir planı varsa, ən azından 6 ay qabaqdan bədənini buna hazırlamalıdır. Yəni, problem deyil. Hamiləlik vaxtı reumatoid artrit özü, bəzi, deyim sizə ki, bir təxminən 60-70% xəstələrdə aktivlik azalır. Yəni, bu təbii gedən, bədəndə təbii gedən bir prosesdir. Lakin doğuşdan sonra aktivlik arta bilər. Ona görə doğuşdan sonra dərmanların korreksiyası bir daha olunmalıdır. Pasiyent hardan bilə bilər ki, onda reumatoid artrit var və necə diferensiasiya etsin? Özəlliklə, diagnostika və diferensial diagnostikadan söhbət. Rəsim doktor, bu pasiyentin yox, bu tam bizim işimizdir, həkimlərin. Aha. Əgər onun ağrısı varsa, sadəcə olaraq həkimə müraciət edir, şikayətlərini deyir. Biz anamnezimizi topluyuruq və kifayət qədər detallı anamnez topluyuruq. Lazım olan müayinələri edirik. Reumatoloji testlərin bəlkə bir 50 reumatoloji test var. Biz hamıya bunu etmirik. İlkin olaraq şübhələndiyimiz xəstəliyi yoxluyuruq. Daha çox, məsələn, reumatoid artrit düşünürüksə, biz siz, ümumiyyətlə, reumatoloji xəstəliklərdə diaqnostika necə olur? Yəni, bu şəkər xəstəsi deyil, gəldi, qanda şəkəri yoxladıq, sən şəkər xəstəsisən dedik, ya bir kardiogram çəkdik, səndə ürəyin işimik xəstəliyi var dedik. Bu, anamnez, yəni xəstənin bizə verdiyi məlumat. İkinci, bizim laborator topladığımız məlumat və üçüncü, radioloji, rengen, magnet rezonans, kompüter tomografiyadan, bəzi hallarda daha başqa bir imiclərdən istifadə edirik ki, biz xəstəliyə dəqiq diaqnoz qoyaq. İlkin olaraq, reumatoloji xəstəliklərin diaqnozunu dəqiqləşdirmək üçün hər xəstəliyə xarakterik müəyyən immunoloji testlər var. Biz o testləri götürürük və test pozitiv çıxırsa daha dərinə gedib, daha dərin patologiyanı axtarırıq. O zaman oynaq ağrıları ilə bağlı əziyyət çəkin mütləq müraciət etsinlər deyirik, amma hansı oynaqlardan söhbət gedir daha çox? Qeyd etdiyim kimi, əgər oynaq ağrıları var, bunlar sizi narahat edir, hərəkətinizdə müəyyən bir məhdudiyyət yaradır və ağrılar 3 aydan çox çəkir. Fərq etməz hansı oynaqdan söhbət? Fərq etməz. Bu, çünki bu xəstəliklər kiçik oynaqlarda simmetrik başlaya bilər, böyük oynaqlar tək bir oynaqda oliqa şəkildə başlaya bilər, multiple şəkildə başlaya bilər, onurğanın özündə başlaya bilər, çanaq oynaqlarında başlaya bilər. Bu xəstəliyin növündən asılıdır. Bir çox insanlarda tez-tez bir baş verən oynaq ağrıları var. Tez-tez baş verən oynaq ağrıları. Bu oynaq ağrıları müxtəlif səbəblərdən adını bir çox gözəl bir ad var. Bizim tamaşaçılarımız onu çox gözəl etiketləşdiriblər xəstəliyin üstünə. Soyuqlamışam deyə bir söz var. Mən soyuqlamışam. Hətta bu o deməkdir ki, həkimə də getmək lazım deyil. Soyuqlamışam kəlməsində belə bir nəticə də avtomatik çıxır ortaya. Və dərhal orada müəyyən antiagregant qrup dərman preparatlarından və antibiotiklərdən dərhal müalicəyə başlayırlar. Çox sayda belə insan tanıyırım. Çox sayda hətta tövsiyələrə tamamilə belə dinləmiyəm. Doğrudur, biz də tanıyırıq. Hətta mövsümü xarakterli oynaq ağrıları. İkinci məsələ bu gəlir işin içində. Buna alışmış bir mənim həyatım belədir. Son məsələn 20 ildir, son 10 ildir ki, mən bax bu yaz ayı gəldi, mən bax belə oynaqlarım ağrıyır deyən insanlar var. Belə isə gəlin həqiqəti öyrənək, tez-tez baş verən oynaq ağrıları dedikdə biz nələri nəzərdə tuturuq? Qeyd etdiyiniz kimi, ən bəsdir. Vitamin D çatmırsa bədəndə, orqanizmdə, əlbəttə ki, bu həm oynaq, həm əzələ ağrılarına səbəb olacaq. Ən bəsit. Başqa mikroelementlərin çatmamazlığında da, oynaqlarda, əzələlərdə həmin ağrıları görə bilərik. Atmosfer şəraiti, rütubət dəyişdikdə, oynaqlara olan bariometrik təzyiq, ağrılar artırıb azalda bilər. Ümumiyyətlə, biz heç birimiz oynaq ağrısından, əzələ ağrısından sığortalanmamışıq. Elementar, indi hal-hazırda yayılmış, hamının bu haqda danışdığı qlobal bir problem olan, pandemiya olan koronavirus xəstəliyində belə əzginlik, süslük, bütün bədəndə yayılmış əzələlərdə, oynaqlarda olan ağrılarla belə xəstəlik başlaya bilər. Yəni, bu zaman xəstənin soyuqlamışam deməyi əslində düzgün bir şeydir, amma bu xronik xarakter daşımamalıdır. Yəni, yenə də həkimə müraciət edib bunun səbəbini tapmaq lazımdır. Bu sahədə Mərkəzi Klinik Xəstəxanadan da tövsiyələr var. COVID-19 kimi bildiyimiz koronavirus
xəstəliyindən, daha doğrusu koronavirus kimi bildiyiniz COVID-19 növündən söhbət gedir. Nələri etmək lazımdır? Burada tövsiyələr var. Bu tövsiyələri əslində oxuya bilərsiniz rahat şəkildə. Şəkillərdən də gördükdə anlaşılır söhbət nədən gedir. Əllərin dezinfeksiyası, şəxsi hiyena qaydalarına riayət etmək, 20 saniyədən az olmayaraq əllərimizi sabunla yumaq və yoluxma yolları, ağız boşluğu, burun boşluğu və göz təması, yəni əllərimizi gözümüzə vurmaq sehirli qişasından, çünki xəstəliyə yoluxa bilərik. Düşünürəm ki, bu tövsiyələr əvvəl də vardı, 60 ildi, 100 ildi bu tövsiyələr var, hər kəs əlini yumalıydı. Şəxsi hiyena qaydası dedikdə xüsusi bir indi düşünülmüş bir məsələ deyil, bunu etməliydik. Sadəcə, bax, belə pandemiya ortaya çıxdığı tədbirdə globallaşan, bax, belə bir mövzu ilə bağlı sadəcə bunlar ön plana çıxır. Çünki əslində bu xəstəliyə yolxan insanlar kimlərdir? O insanlar ki, şəxsi hiyena qaydasına əməl etmirlər. O insanlar ki, altda yatan xəstəlikləri var, immun sistemində zəifliyi var və ayrıca yaş statistikaya görə daha çox xəstələr yaşlı insanlardır. Əlavələriniz varsa, Sevinç xanım, buyurun sizi dinləyək. Mütləq, bəli, nəyə görə siz çox gözəl hamısını əhatə elədiniz, qeyd elədiniz bütün bu mövzunu. Sadəcə nəyə qeyd etmək istəyirəm? Bəli, infeksion xəstəliklər var idi, var və olacaq, biz bunun qarşısını ala bilmərik. Lakin infeksion xəstəliyin dünyaya yayılıb pandemiya halı alması, bu doğrudan da çox ciddi bir haldır. Və biz necə elə etməliyik ki, çünki biz artıq bunu görürük, Çinini gördük, İtaliyada olanları görürük, İranda baş verənləri görürük və bunlardan bir ibrət dərsi almalıyıq. Biz nə etməliyik ki, biz həmin səhvləri təkrar eləməyək və bizdə bu halda bu qədər yayılmış xəstəlik olmasın. Bir həkim olaraq hal-hazırda mən xəstələrə demək istəyirəm ki, əgər ehtiyacınız yoxdursa, ciddi bir narahatçılığınız yoxdursa, bu dəqiqə sizi çox ciddi bir şey narahat eləmirsə, heç xəstəxanaya belə getməyin. İlkin olaraq sosial izolyasiya. Yəni, əgər sizin ciddi bir ehtiyacınız yoxdursa, evdə oturun, evi tərk eləməyin. Və çünki siz özünüz də bilmədən hər bir şəxs bu virusun daşıyıcısı ola bilər. Heç özü xəstələnməyib, özündə heç bir əlamət hiss eləmir. Sadəcə bu virusu daşıyıb yanındakı, ətrafındakılara yaya bilər. Bu ilkin, bu dövr üçün, bu zaman üçün ən lazım olan sosial izolyasiyadır. Əgər sizi nəsə bir ciddi bir şey narahat edirsə, məsələn, əlbəttə bildiyimiz, bu virusun bildiyimiz əlamətləri nədir? Yüksək temperatur, kəskin halsızlıq, öskürək və öskürəklə bərabər hava çatmamazlığı. Çünki bildiyimiz kimi bu fəsildə, yaz fəsildə həmişə öskürək, mövsümün xarakter daşıyan xəstəliklər olur. Amma bu xəstəliyi başqalarından fərqləndirən yüksək temperatur və sinədə bir hava çatmamazlığı əlamətidir. Belə olan hallarda əlbəttə həkimə müraciət eləmək lazımdır. Mən müraciət eləyən xəstələrimə bir adi bir qan analizi verməsini tövsiyə edirəm və bu analizdən əlbəttə əgər xəstə çox yuxarı qızdırma varsa, öskürək çox güclüdürsə, rentgen, kompüter tomografiya müayinələrindən istifadə edirik. Amma ən basit halda elementar bir qan analizi verməklə və bildiyimiz kimi, yəqin siz də bunu bilirsiniz ki, bu xəstəliyin əsas xarakteri xüsusiyyəti limfopeniyadır. Yəni, ümumi qan analizində leukosit sayı yuxarı da ola bilər, aşağı da ola bilər, amma limfosit sayı demək olar ki, bütün xəstələrdə aşağı olur. Və buna artıq şübhəmiz olanda biz ondan epidemioloji anamnez topluyuruq, yəni kimlənsə kontakta olubmu, xaricdə səfərdə olubmu, ya hansısa bir xəstə, şübhəli bir xəstə ilə kontakta olubmu, onda mütləq koronavirusa analiz verməyini tövsiyə edirik. Yəni, çox suallar olur ki, mən bir özümdə koronavirusu yoxlatdırmaq istəyirəm. Belə bir şey yoxdur. Dünya Səhiyyə Təşkilatı da bunu tövsiyə eləmir. Yəni, hər kim sadəcə mən gedim bir koronavirusumu yoxlatdırım, belə bir anlayış belə yoxdur. Əgər siz əlaməti hiss eləyirsinizsə və bu əlamətlərdən bağlı olaraq həkim sizdə koronavirustan şübhələnirsə, yalnız o halda koronavirusu yoxlamaq testini götürmək olar. Sosial izolyasiya qeyd elədik, əlləri yumaq və əlləri yumaq çox vacibdir. Yəni, bilin, çox bəsit bir manevrlarla biz özümüz bu xəstəlikdən qoruya bildiyimiz halda niyə görə dərmanlardan istifadə edək, ya hansısa başqa bir metodlara gedək, ya qorxaraq, qaçaraq özümüzdə koronavirusu yoxlatdıraq.
Əlləri yumaq qeyd etdiyiniz kimi minimum 20 saniyə və daha çox sabunla və xüsusilə duru sabunla. Əgər bu bərk sabundursa, əvvəl sabunu bir suyun altında tutmaq, onun üstündəki mikrobları axıtmaq. Duru sabun daha tövsiyə olunur. Əlləri yumaq, qurutmaq və mümkündürsə bunu salfetə silib, kağız salfetə silib həmin salfeti tollamaq. Başqa evə gəldikdə üst paltarını çıxartmaq, həmin üst paltarı ilə evdə əyləşməmək, ayaqqabıları çıxartmaq. Çünki indi biz bu virusun nə dərəcədə yayıldığını bilmirik. Əgər biz dediyim kimi izolyasiyaya çalışaq, amma harasa çıxırıqsa ətrafımızı bir sanitayzerlə təmizləmək, silmək, qapı dəstəkləridir. Yəni bu elementar bir şeylərdir, amma bununla doğrudan da biz böyük bir fəlakətin qarşısını almış olarıq. Əslində bununla bağlı çox əhali arasında yanlış məlumatlar var ki, onu da söyləmək lazımdır. Canlı efirindir və biz həkim olaraq bunu söyləməyə ən azından borçluyuq. Tibbi təhsili olmayan, əziz izləyicilər, tibbi təhsili olmayan insanların hansısa səs yazıları, üzünü belə görmədiyiniz, tanımadığınız insanların hansısa səs yazısı, təşvişlə ortada qoyulan hansısa bir reallığa uyğun olmayan statistikalar və yaxud da ki, tibbi təhsil olmayan bir insanın, bu işin içində olmayan bir insanın, bu iş haqqında heç məlumat olmayan bir insanın tövsiyələrini dinləməyin. Onlar hamısı yanlışdır. Çox sadədir, çox gözəl vurğuladınız. Birinci bunu, sabunla biz yox, bunu Dünya Səhiyyə Təşkilatı bu qaydaları deyir və dəfə-dəfə təkrarlanır. Elementar izolyasiya eləyirik, topluya qarışmırıq, kütlə halında toplaşmırıq. İndi qabaqdan Novruz bayramı gəlir, bir-birimizlə mütləq gedib qucaqlaşıb bayramlaşmaq lazım deyil. Çünki bu anda, bu şəraitdə bunu etmək lazım deyil. Bu pandemiyadır, qlobal bir şeydir. Neçə illər yaşamışıq, biz bunu heç birimiz görməmişik. Yəni, bu xəstəlik, bir xəstəliyin bu qədər yayılıb, bu qədər əhalini xəstələndirdiyini, ölümə səbəb olduğunu biz indi görürük. Və bütün dünya bundan əziyyət çəkir. Ona görə də sadəcə olaraq izolyasiya edirik, çalışırıq ki, bir yerə toplanmırıq. Çox ciddi halda evdən çıxırıq. Yəni, əgər işə gedirsinizsə, ya ərzaq almağa gedirsinizsə, ya apteka gedirsinizsə, hansısa bir dərman lazımdırsa onda, ev şəraitində dediyim kimi əlləri yumaq və bəsit halda gigiyena qaydalarına riayət etmək bizi tamamilə qoruya bilər. Yəni, hər koronavirusa yoluxan da mütləq bu ölümlə nəticələnəcək deyil. Yəni, çox adam heç bilmədən də bu xəstəliyə tutulur və sağalır. Bizim qorxduğumuz həmin insanların xəstəliyi cəmiyyətdə yaymağı, o qeyd etdiyimiz autoimmun xəstəliyi olan xəstələrə, yaşlı əhaliyə, ürək xəstəliyi, ağciyər, böyrək xəstəlikləri olan əhalini xəstələndirərək onların ağırlaşmasına, hətta ölümünə belə səbəb olmasındadır. Əslində, kütləvi bu məkanlar, insanların toplaşdığı məkanlarda olmamaq üçün, məsələn, bir nəfərin toy məclisidir, oraya getməyəcəm inciyərlər və ya digər məsələ olmasın deyə. Bunlar artıq xoşbəxtlikdən bu yoxdur. Bunlar yoxdur və bununla təkcə bu deyil, bununla yanaşı elə o digər məkanlar olsun adlarını çəkmək istəmirəm. Gecə saatlarında, geç saatlarda çalışan, fəaliyyət göstərən məkanlar. Dövlətimiz bu sahədə çox ciddi addımlar attı. Və çox gözəl artıq, addımlardır vaxtında atılan. Çox yerində, çox lazımı. Bu elə belə də olmalıdır və həqiqətən də bu çox böyük bir addımdır. Bunu... Və hətta mən həkim olaraq sözünüzü kəsirəm, özür istəyirəm. Həkim olaraq deyirəm ki, ehtiyacınız yoxdursa xəstəxanaya belə getməyin. Əgər idarə eləyə bilirsinizsə, mənim bir çox xəstələrim zəng vurur, telefon vasitəsilə kömək eləməyə çalışıram. Əgər tanıdığım xəstədirsə, xronik xəstələrimdirsə, hansısa bir dərmanı modifikasiya eləyirəm. Tanımadığım xəstələrdirsə, yəni bu halda biz hamımız bir nəfər kimi olmalıyıq, bir-birimizə kömək eləməliyik. Zəng vururlar, əlamətləri deyirlər, müəyyən məsləhətlərimizi veririk. Bu anda bu lazımdır. Bir ay keçəcək, iki ay keçəcək, müəyyən bir vaxt keçəcək, bu pandemiya sovuşacaq. Ondan sonra biz normal həyatımıza qayıdacağıq. Amma bu halda, bu anda biz hamımız qaydalara əməl etməliyik. Və burada da qayda əllərin, şəxsi hygiyena qaydalarını əməl etmək, bir təkrar vurğulamıram nələrdən ibarətdir, hər kəs bilir bunu. Və məcbur olduğunuz zaman, əgər ictimai nəqliyyatdan istifadə edəcəksinizsə, ki, avtobus, metroya minən insanlar təbiidir, olmalıdır. Belə olduğu tədbirdə də qoruyucu maskalardan istifadə edin, hər kəs istifadə etsin və mən, məsəl üçün, əlimi burada bu masaya vururam, iş yeridir, həkimik, klinikaya müraciət edirik, sizə deyirik ki, gəlməyin, ama biz həkimlər klinikada oluruq. Və nəticə itibarilə bu əlim
Mən programdan öncə də vurğuladım. Bu əlimi mən artıq ağzıma, gözümə, burnuma vurmayacağım. Bu əlimi təmizlədikdən sonra ancaq üzümə yaxınlaşdıracağım. Bu çox sadə bir misal. Əl mənimdə və əlimə hakim olmalıyam. Burada qeyri-adi nə var ki? Bunu çox böyüdək, bunu bir sensasyon hala gətirmək də lazım deyil. Bu arada 1960-cı ildə bu influenza deyilən bir infeksiya var da, grip. İnfluenzadır adı əslində. 1960-cı ildə olan bir mutasiya baş vermişdi. Sonra Avropada. Sonradan 1981-ci il avqust ayının 12-sində hətta o zaman Sovetlər dönəmində qəzetdə də yazılmışdı. O yazı da məndə var, o qəzetin adını səsləndirməyəcəm. Ki o zaman da pandemiya elan olunmuşdu. Sonra 2000 ən son yaxın tarix söyləyəcəm. 2002-ci ildə SARS virusu vardı. Bəli. Kifayət qədər dünyada tanındı. 2012-ci ildə MERS adı ilə mutasiya olundu. Eyni xəstəlikdir. İndi koronavirus kimi. Sadəcə virusun növü başqadır. Mutasiya edir sadəcə. İndi də COVID-19. 19 niyə? Çünki 2019-cu ildə ortaya çıxdı və Çində o yüzdən COVID adı 19 oradan əlavə olundu bura. Çində olsun, İran, İslam Respublikasında olsun, ya başqa ölkədə olsun, harada olsun. Bunun əhəmiyyəti ondan ibarətdir ki, insan insandır. Harada yaşamağa nasıl olmayaraq, şəxsi hiyena qaydası hər bir insana mütləqdir. Və genetik mutasiya dedikdə burada çox önəmlidir ki, immun sistem kifayət qədər insanlarda sağlam olmalıdır. Bu əvvəl də belə olmalıydı. Siz qeyd etdiyiniz SARS, MERS viruslarının yayıldığı bir zamanda mən Saudi Arabistanda çalışırdım. Hətta Məkkə şəhərində də olmuşam. Bildiyiniz kimi orada daim çox həc vaxtı çox ziyarətə gələnlər olur. Sadəcə olaraq həmin virusların bu qədər koronavirus qədər yoluxucu potensialı yox idi. Və ona görə də vaxtında onun qarşısını almaq mümkün oldu. İndi hal-hazırda bu virusun bizim üçün yaratdığı ən böyük təhlükə odur ki, virus həddən artıq kontagioz, çox yoluxucudur. Və bizim gözləmədiyimiz halda bir daşıyıcı ətrafında olan çox adamı yoluxdura bilər. Uzun ömürlüdür. Hər bir adi əşyaların səthində belə qala bilər, paltarda belə qala bilər, saçda belə qala bilər. Ona görə də bu halda biz maksimum gigiyena qaydalarına və izolyasiya qaydalarına riayət etməliyik. Sevinç xanım, ölüm faizi statistik olaraq 3%-dir. Yəni sağalanların böyük əksəriyyəti. Ölkədən ölkəyə fərqi var, bəli. İtaliyadakı ölüm faizi çox böyükdür, götürəndə nisbətdən. O ölkədə yaş həddinə bağlıdır, altta yatan xəstəliklərə və son, bilirsiniz, bundan əlaqədar əlbəttə ki, böyük universitetlər, böyük tədqiqat aparırlar və araşdırırlar. Orada ibuprofendən istifadə, angiotensin maddələrindən, reseptorlarının rolu, bunların hamısında hər halda dəqiqləşdiriləcək, çap olunacaq. Amma ölüm faizi, bəli, var və kifayət qədər də böyükdür. Bütün dünyada xəstəlikdən baş verən ölümlərin böyük əksəriyyəti, bax, bu viral infeksiyadan ölənlərin bütün ölkələrin hamısını bir ara, o dünyasını dəyişənlərin hamısını bir araya toplasaq, istər Çində olsun, istər İtaliyada olsun, toplamını bir yer toplasaq, ürək xəstəlikdən baş verən ölümlərin yarısı deyil. Bəli. O qədər çox böyük insan miyokard infarktından ölür. Bəli, bəli, ilk İnsanlar yerdədir. İnsanlar tuberkulyozu unutdular. Hətta kanser belə ona çatmır. Bəli, bəli. Biz şəxsi hiyena qaydası deyək, tuberkulyozu unutdular, vərəm xəstəliyini unutdular. Bu deyilmi şəxsi hiyena? Buradan yoluxmur mu? Yoluxur, kifayət qədər. Hava damcı infeksiyaların sayı istənilən qədər bu var idi. Sadəcə altda yatan bir respirator xəstəliyi olan bir insanın hava damcı infeksiyasında adi bir bildiyimiz qriptin ağırlaşması fonunda dünyasının dəyişdiyini nə qədər çox görürük biz. Sadəcə indi bir insanların beynində bir pafos xarakterli, bir bilmirəm kimlərsə bəlkə də bunu edərəkdən özlərini hansısa bir üstünlüyə gətirirlər ki, mən bunu dedim və təşvişə saldım. Bax, bu 5 nəfər insanı daha yaxşı özümü, çox vacib özünə adam istəyirdi ki, yox, mən məlumat qəti, panikaya qətiyyəm düşmək lazım deyil. Bəli, sadəcə ilə özümüzü qorumalıyıq. Dediyiniz kimi, qripdən də rəhmətə gedənlər olub, dünyasını dəyişənlər olub və qriplə bu xəstəliyin fərqi ondadır ki, əgər qripli bir xəstə bir metro qatarın birində askırırsa, orada olanların 80%-ini yoluxdurmaq şansı var. Koronaviruslu xəstə askırırsa, ancaq yanında 2 metr məsafədə olan xəstələri yoluxdurur. Amma həmin virus həmin qatarda qalaraq, sonradan bura minən, düşən və ondan bir neçə gün müddətində istifadə eləyən adamları belə yoluxdurmağa
malikdir, qadirdir. Çox adam belə deyir ki, hə, bu var idi, həmişə ölüm hadisələri olub, bəli, razıyam, amma belə pandemiya olmayıb, yəni boş yerinə dünya təşvişə düşməyib. Ona görə də biz də buna ciddi yanaşmalıyıq. Ciddi yanaşmalıyıq və dövlət səviyyəsində ona çox ciddi yanaşılır. Bir daha vurğulayıram, Sevinç xanım, mərkəzi klinik, xəstəxanada çalışır, əlaqə nömrələrini söylədik. Oynaq iltihabı xəstəliklərindən danışdıq, amma revmatik xəstəliklər dediyimiz çox böyük bir xəstəliklər qrupu var. O qrupla bağlı hansı şikayətləriniz varsa, onların bəziləri burada sadalandı, hansı şikayətlərdən söhbət gedir. Mütləq müraciət etməniz lazımdır və mən də söyləyirəm və bura təşrif buyurun həmkarlarım da söylür, o cümlədən Sevinç xanım deyir, D vitamini vurğuladı. Öz çıxışında icazənizlə Depavit D3-2 də əlavəsini sizə də təqdim edəcəm. Çox sağ olun. Minnətdaram sizə təkrar dəvətimizi qəbul edib iştirak etdiyiniz üçün və çox maraqlı və vacib tövsiyələrinizə görə.